Fransanın Saint-Dié Vos şəhərində 40 ermənidən ibarət qrup Türk ailəsinin evinə hücum edib. Bu barədə Türkiyə mediası məlumat yayıb. Mübahisədən sonra problemin həll olunduğunu deyən Türkiyə vətəndaşı, ötən gün 40-a yaxın erməninin, yaxın qohumunun ailəsinin evinə hücum çəkdiyini bildirib. Hücum zamanı 4 nəfər yaralanıb. Bundan əlavə, erməni qrupu hadisə yerindən qaçarkən silahla havaya ateş açıb.